so of Qarabağa dəstək verir. Adam baxanda vallahi bilmirsən, Azərbaycan futbolunun gününə ağlıyasan ya güləsən. Ömrü boyu Qarabağı Avropada sıxıblar. Hətta bir gün o illər sonra gizli materiallara əlimiz gedib çatsa, öyränsə ki, bunun arxasında ofa dayanıb. Mən buna qətiyyən təəccüblənmərəm. Ki dostluq əlaqələri, münasibətlərində deyiblər ki, məqam düşdü sıxım. Məqam düşdü, penaltı verin. Nə bilib, qolların saymın. Mən buna təəccüblənmirəm. Elə Qarabağa belə deyirlər, dövlət dəstəyi olur, Avropaya düşüb. Həmin dövlət dəstəyimiz var idisə, niyə axı ilk ilində Qarabağ Avropada artıq play-offa çıxırdı? Niyə bizim İnternət hərtəmiz qolumuzu saymadılar? Niyə bu cür səhvlər hər dəfə təkrarlananda Qarabağ qarşı? Niyə bundan heç kim danışmaq istəmir? Niyə bunu görmürlər? Hətta Azərbaycan çempionatında Qarabağın xeyrinə qərar verirlər. Dəfələrlə olub ki, Qarabağın oyunçulara penaltı vurmurlar amma və söz verirlər ki Qurban Qurbanov fair play tərəfdar. Qurban Qurbanov artıq gedib hakimlik eləməli deyil. Yox Qurban Qurbanov getsin, topu əlinə alsın, gedin penaltı qoyun, gedə o futbolu çox ucuzlaşdırır belə şeylər. Artıq hər epizodda müdaxilə edə bilməz. Amma buna da son qoyulmalı.